Azərbaycanın işğal altında olan Şuşa şəhərinin 80%-dək əhalisi evlərini tərk edib. Bu barədə TASA yerli administrasiya rəhbəri bildirib. Onun sözlərinə görə, şəhərdə 20-30%-dən çox insan qalmayıb. Onların əksəriyyəti isə orta yaşlı şəxslərdir. Qeyd edək ki, bundan əvvəl Xankəndində çəkiliş aparan Mass Telegram kanalı şəhərin tamamilə boşaldığını əks etdirən reportaj hazırlamışdı.